Məlumdur ki, Azərbaycan Rusiya ilə ciddi ixrac, həm də idxal əlaqələrinə malikdir. Uzun müddətdir ki, şimal qonşumuz siyasi maraqlarına görə məhsulların ölkəyə girişinə müəyyən məhdudiyyətlər tətbiq etmişdi. Elə buna misal olaraq, Rusiya bir neçə ildir ki, ölkəmizdən ixrac olunan pomidor, alma və digər bu kimi mallara tam nəzarət edirdi. Amma indiki halda bunun əksi müşahidə olunmaqdadır. Belə ki, bizim sahibkarlar ora məhsul yollamaqda bir o qədər də maraqlı deyillər. Rusiyada baş verə biləcək hər hansı bir bu iqtisadi böhran vəziyyətinə ki, çalışırlar qərb ölkələri salmağa, bu Rusiyanın iqtisadi baxımına ən yaxın münasibəti olan ölkələrə təsiri daha çox olacaqdır. Günlərin Amerika, yəni Rusiyanın iqtisadi baxımına elə də asılı ölkə deyil. Amma günlərin gəlin baxa, iqtisadi baxımdan kimlərə daha çox təsiri? Azərbaycan üçün ən təsirli ölkələrdən biri. Çünki bizim ticarət tərəfdaşlarımızda ilk üçlüyə Rusiya daxildir. Almanya üçün ən böyük təsirdir. Çünki biz bunu heç bir zaman müzakirədə görmürük. Amma dolayısıyla yolla ABŞ qərbinin çalışdığı mərhələrdən biri də o bir qutuna iki doğuşan vurmaq. Yəni burada Almaniyanı da zəiflətməkdir. Çünki Almaniya, Çin yeri gəlində ABŞ üçün ən böyük rəqiblərdən biridir. Yəni iqtisadi baxımdan. Ona görə də Alman iqtisadiyyatının da təkcə neft qazın asılı deyil Rusiyada. Hər iki ülkədən Rusiya, Alman iqtisadiyyatının bugünkü gündə maşq qayırması, digər, yəni sizlərdir ki, bunların xam malı məhz Ukrayna və Rusiyadan gəlir. Qeyri-neft, xüsusən də kənd təsərrüfatı məhsullarının ixracında Rusiya ölkəmiz üçün əsas bazardır. Belə ki, sözü gedən ölkəyə ixrac Azərbaycanın qeyri-neft ixracının 1/3-ünü təşkil edir. Ölkəmizin xarici ticarət dövriyyəsində Rusiyanın payı 9%-ə qədərdir. İqtisadçılar bildirirlər ki, son vaxtlar siyasi fonda baş verən gərginlik Rusiyanın dünya iqtisadiyyatından təcrid olunması ilə nəticələnib. Belə olan halda Rusiya ona qarşı sanksiyalar tətbiq etməyən, xüsusən də münasibətinin yaxşı olduğu ölkələrlə ticarət əlaqələrini gücləndirməyə çalışır. Bu həm də Azərbaycan sahibkarları üçün əlavə imkanlar yaradır. Azərbaycan günlərim kənd təsərrüfatı qeyri-neft sektorunu əsas ixrac edən ölkə Rusiyadır. Məsələn, kənd məhsulları nar olsun, kartof olsun, ondan sonra belə qeyd edək ki, pomidor olsun, digər meyvə məhsulları, meyvəçilikdir, tərəf məhsulları. Bunlar hamısı Rusiya bazarına ixrac olunur və həmin məhsulların, yəni əhalinin orada alıcılarının aşağı düşməsi, bu məhsulların çox qiymətinin düşməsinə gətirib çıxarır ki, sahibkarlar böyük bir şəkildə zərər görməyə başlayacaqdır. Və bu istər-istəmə həmin sahibkarlar da artıcanda o işlətdiyi insanların pullarını verməyə, bizim özümüz ölkəmiz üçün də sosial bir gərginlikdir. Vaxtı ilə Orta Asiya ölkələrinə məhsulların Rusiya bazarına girişini müxtəlif bəhanələrlə əngəlləyən Rusiya Federasiyasının bugün mövcud vəziyyətlə əlaqədar əli qolu bağlı vəziyyətdədir. Aşif Şükərim, İlçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.